Türk Mədəniyyəti və İrsi Fondunda Heydər Əliyev Fondunun vitse prezidenti Leyla Əliyevanın Tanrının Səsini Duymaq İstəyirəm kitabının qırğız dilinə tərcüməsinin təqdimatı keçirilib. Tədbirdə Azərbaycan və Qırğızıstan Mədəniyyət Nazirləri, Millət Vəkilləri, Türk Mədəniyyəti və İrsi Fondunun prezidenti, o cümlədən bir sıra ölkələrin diplomatik nümayəndəliklərinin təmsilçiləri iştirak ediblər. Mədəniyyət Naziri Anar Kərimov bildirib ki, dünyada baş verən beynəlxalq mədəni proseslər Türk xalqlarını daha sıx əməkdaşlıq etməyə, həmrəy olmağa çağırır. Nazir Azərbaycanla Türk dili təşkilatların bundan sonra da mədəni irsin qorunması istiqamətində sıx əməkdaşlıq edəcəyinə inandığını deyib.